Qoç. Səma cisimlərinin bugünkü düzülüşü daxili aləminizdə yatıb qalan nəhəng enerjini alovlandırmaq üçün unikal bir fürsət yaradır. Uzun müddətdir təxirə saldığınız planları reallaşdırmaq naminə bugün ilk addımı atmaq tam vaxtıdır. Təbii liderlik keyfiyyətləriniz ətrafınızdakı insanların diqqətini dərhal üzərinizə çəkəcək. İş mühitində irəli sürəcəyiniz innovativ ideyalar rəhbərliyin rəğbətini qazanmağınıza zəmin hazırlayır. Maddi məsələlərdə riskli addımlardan qaçmaq gələcək maliyyə sabitliyinizi qorumaq üçün olduqca vacibdir. Şəxsi münasibətlərdə tərəfdaşınızın fikirlərinə qarşı nümayiş etdirəcəyiniz həssaslıq aranızdakı bağları daha da möhkəmləndirəcək. Subay bürclər üçün gün gözlənilməz və həyəcan verici bir tanışlıq vəd edir. Sağlamlığınızı qorumaq məqsədlə stres yaradan faktorlardan maksimum dərəcədə uzaq durmağa çalışmalısınız. Günün ikinci yarısında rəqabət apardığınız şəxslərin gizli gedişlərinə qarşı diqqətli olmaq faydalıdır. Yaxın dostlarınızdan gələn səmimi bir dəvət axşam saatlarınızı rəngarəng və unudulmaz edə bilər. Zehni yorğunluğu aradan qaldırmaq üçün təbiət qoynunda qısa bir gəzinti sizə inanılmaz dərəcədə yaxşı təsir göstərəcək. Yaradıcı layihələrlə məşğul olmaq daxili potensialınızı tamamilə üzə çıxarmağa kömək edəcək. Keçmişdə buraxdığınız səhvlərdən düzgün nəticə çıxararaq gələcəyə daha inamlı addımlarla irəliləməlisiniz. Qarşınıza çıxan hər bir maneəni xarakterinizi daha da gücləndirən bir təcrübə kimi qəbul edin. Bugün bəxtiniz xüsusilə yeni biliklər əldə etmək və intellektual səviyyənizi artırmaq baxımından gətirəcək. Özünüzə olan inamı yüksək tutmaqla ağlasığmaz uğurlara imza ata bilərsiniz. Hisslərinizi gizlətmək əvəzinə onları açıq şəkildə ifadə etmək rəğbət qazanmağınızın ən qısa yoludur. Fəaliyyətinizdə dürüstlük prinsiplərinə sadiq qalmaq nüfuzunuzun artmasına xidmət edəcək. Buğa. Bugün maliyyə sabitliyinizi möhkəmləndirmək üçün ulduzların tam dəstəyini hiss edəcəksiniz. Yeni investisiya imkanlarını dərindən analiz etmək gələcək rifahınızın təminatına çevrilə bilər. Peşəkar fəaliyyətinizdə nümayiş etdirdiyiniz inadkarlıq nəhayət ki öz bəhrəsini verməyə başlayır. Tələsik qərarlar verməkdən yayınmaqla mümkün olan bütün uğursuzluqların qarşısını qabaqcadan ala bilərsiniz. Ətrafınızdakı insanların manipulyasiya cəhdlərinə qarşı soyuqqanlılığınızı qorumağınız tələb olunur. Şəxsi həyatınızda harmoniya və sakitlik axtarışınız bugün müsbət nəticələnəcək. Sevdiyiniz insanla səmimi dialoq qurmaq aranızdakı anlaşılmazlıqları tamamilə aradan qaldıracaq. Enerjinizi bərpa etmək üçün qidalanma rasionunuza xüsusi diqqət yetirməyiniz tövsiyə olunur. Evinizdə edəcəyiniz kiçik dəyişikliklər daxili rahatlığınızın artmasına birbaşa təsir göstərəcək. Dostluq münasibətlərində sadiqlik və dürüstlük bugün ən çox dəyər verəcəyiniz meyarlar olacaq. Qarşılaşdığınız çətinliklər qarşısında ruhdan düşməmək sizi hədəflərinizə daha da yaxınlaşdırır. İş yerində kollektivlə çiyin-çiyinə çalışmaq layihələrin vaxtından əvvəl tamamlanmasını təmin edəcək. Astroloji təsirlər sizə daxili dünyanızla baş-başa qalmaq üçün əlverişli şərait yaradır. Maddi qazanclarınızı artırmaq məqsədlə fərqli və yaradıcı sahələrə yönələ bilərsiniz. Ağlınızdakı şübhələri yox etmək üçün güclü intuisiya hissinizə güvənməyiniz tamamilə kifayətdir. Gözlənilməz mənbələrdən gələn pul axını büdcənizdəki boşluqları bağlamağa kömək edəcək. Özünüzü intellektual cəhətdən inkişaf etdirmək üçün yeni bir kitab oxumağa başlaya bilərsiniz. Həyatın təqdim etdiyi gözəlliklərdən zövq almağı bacarmaq stres səviyyənizi minimuma endirəcək. Səbirlə hərəkət etmək bugün sizin ən böyük silahınız və qalibiyyət rəmziniz olacaq. Əkizlər. Zehni fəallığınızın pik nöqtəyə çatdığı bugün də ünsiyyət bacarıqlarınız sayəsində hər kəsi heyran edəcəksiniz. Yeni məlumatları sürətlə mənimsəmək qabiliyyətiniz sizə rəqibləriniz üzərində böyük üstünlük qazandıracaq. Çoxdandır planlaşdırdığınız səyahətlər üçün rəsmi sənədləşmə işlərini həll etməyin tam zamanıdır. İşgüzar danışıqlarda diplomatik gedişlər etmək istədiyiniz nəticəni əldə etməyə imkan verəcək. Diqqətinizin asanlıqla dağılmasının qarşısını almaq üçün eyni anda bir neçə işlə məşğul olmayın. Yaxın ətrafınızdakı insanların problemlərinə canyananlıqla yanaşmağınız sizin humanist tərəfinizi nümayiş etdirir. Eşq həyatınızda baş verən canlanma daxili motivasiyanızı inanılmaz dərəcədə yüksəldəcəkdir. Yaradıcılıq potensialınızı reallaşdıra biləcəyiniz yeni sahələrə maraq göstərməyiniz gələcəyinizi dəyişə bilər. Sağlamlıq baxımından yuxu rejiminə ciddi şəkildə riayət etməyiniz vacib şərtdir.
Sosial şəbəkələrdə fəallığınızı artırmaq fəaliyyət sahənizə uyğun yeni tərəfdaşlar tapmağa kömək edəcək. Maddi durumunuzu nəzarətdə saxlamaq üçün lazımsız və spontan xərclərdən qətiyyətlə çəkinin. Öz ideyalarınızı cəsarətlə müdafiə etmək sizə ətrafdakıların gözündə böyük hörmət qazandıracaq. Bugün qarşılaşacağınız təsadüfi bir hadisə həyata baxış bucağınızı tamamilə dəyişə bilər. Daxili səsinizi dinləyərək atacağınız hər bir addım sizi uğurlu nəticələrə doğru aparacaq. Sədaqətli dostlarınızın dəstəyi çətin anlarda sizə böyük mənəvi güc bəxş edəcək. İnformasiya kirliliyindən qorunmaq üçün zehninizi yalnız faydalı biliklərlə yükləməyə çalışın. Günün gərginliyini atmaq üçün musiqi dinləmək və ya sevdiyiniz hobbi ilə məşğul olmaq yaxşı üsuldur. Tənqidlərə qarşı dözümlü yanaşmaq şəxsi inkişafınızın sürətlənməsinə kömək edəcək. Xərçəng. Bugün emosional dünyanızda baş verən dalğalanmaları tənzimləmək üçün daxili dincliyə sığınmağınız şərtdir. Ailə üzvlərinizlə keçirəcəyiniz zaman hissi sizə unudulmaz anlar və səmimi duyğular bəxş edəcək. Keçmiş xatirələrin kölgəsindən çıxaraq indiki anın təqdim etdiyi fürsətlərə fokuslanmalısınız. Peşəkar müstəvidə özünüzü təhlükəsizlikdə hiss etmək üçün işlərinizi sistemli şəkildə qurun. Maddi məsələlərdə qənaətcil davranmaq yaxın gələcəkdə böyük böhranların qarşısını alacaq. Şəxsi münasibətlərdə partnyorunuza qarşı daha çox anlayış və şəfqət nümayiş etdirməyiniz tələb olunur. İntuisiyanızın səsinə qulaq asmaq gizli düşmənlərinizin planlarını asanlıqla ifşa etməyə kömək edəcək. Sağlamlığınızı bərpa etmək üçün bitki çaylarından və təbii qidalardan istifadə etmək faydalıdır. Yaşayış sahənizi təmizləmək və lazımsız əşyalardan azad olmaq zehninizi də rahatladacaq. İşgüzar mühitdə intriqalardan uzaq durmaq nüfuzunuzun sarsılmasının qarşısını tamamilə alacaqdır. Yaradıcı yazılar yazmaq və ya incəsənətlə məşğul olmaq ruhunuzdakı gərginliyi azaldacaq. Köməyə ehtiyacı olan birinə əl tutmaq daxili dünyanızda böyük bir hüzur yaradacaq. Bugün qəbul edəcəyiniz qərarlarda məntiqlə duyğular arasında ideal balansı tapmalısınız. Səyahət planlarınızı bir daha gözdən keçirmək yarana biləcək kiçik nasazlıqları önləyəcək. Dostlarınızın sizə qarşı olan səmimiyyətinə güvənərək onlarla dərdlərinizi bölüşə bilərsiniz. Maddi və mənəvi dəyərlərinizi qorumaq üçün şəxsi sərhədlərinizi hamıya bəlli edin. Özünüzə olan inamı bərpa etdikcə işlərinizin necə sürətlə düzəldiyini heyranlıqla izləyəcəksiniz. Günün ikinci yarısı intellektual fəaliyyətlər və yeni araşdırmalar üçün son dərəcə məhsuldardır. Qarşılaşdığınız çətinlikləri böyütmək əvəzinə onlara müvəqqəti təcrübə kimi yanaşmağınız vacibdir. Şiir. Bugün özünə inamınızın yüksək olması sayəsində girdiyiniz hər mühitdə parlayacaq və diqqətləri cəlb edəcəksiniz. Yaradıcılıq enerjiniz unikal layihələrin əsasını qoymaq üçün sizə mükəmməl zəmin hazırlayır. İş yerində rəhbər vəzifələri öz üzərinizə götürməkdən və məsuliyyət daşımaqdan qətiyyən çəkinməyin. Maddi mövzularda səxavətli olmaq yaxşıdır, lakin büdcənizin sərhədlərini də aşmamağa diqqət edin. Şəxsi həyatınızda tərəfdaşınızın sizə göstərdiyi diqqət daxili motivasiyanızı maksimuma çatdıracaq. Subay bürclər üçün populyarlığın artması yeni mühitlərdə diqqət mərkəzində olmaq deməkdir. Sağlam bədənə sahib olmaq üçün idman fəaliyyətlərinə müntəzəm vaxt ayırmağınız tövsiyə olunur. Ətrafınızdakı insanların tənqidi fikirlərini fərdi inkişafınız üçün bir pilləkən kimi istifadə edin. Bugün təşkilatçılıq qabiliyyətiniz sayəsində mühüm tədbirləri uğurla idarə edə bilərsiniz. Dostlarınızla səmimi münasibətlər qurmaq sizə gələcək planlarınızda yeni qapılar açacaq. Hər hansı bir məsələdə qərar verərkən egonuzu kənara qoyub real faktlara əsaslanmalısınız. Səma cisimləri sizə yeni investisiyalar və biznes tərəfdaşlıqları üçün yaşıl işıq yandırır. İntellektual müzakirələrdə iştirak etmək dünya görüşünüzün genişlənməsinə böyük təkan verəcəkdir. Şübhəli situasiyalardan uzaq durmaq gələcəkdə adınızın təmiz qalmasını təmin edəcək yeganə yoldur. Günün ikinci yarısında dincəlməyə və özünüzü kəşf etməyə vaxt ayırmağınız olduqca faydalıdır. Çətin anlarda göstərdiyiniz cəsarət ətrafdakı insanların sizə olan rəğbətini daha da artıracaq. Həyatın sizə təqdim etdiyi şansları qaçırmamaq üçün hər an diqqətli və hazırlıqlı olmalısınız. Daxili səsinizin sizə doğru yolu göstərəcəyinə inanaraq inamlı addımlarla irəli doğru addımlayın. Maddi qazanclarınızı artırmağın yeni və qeyri-adi yollarını tapmaq potensialına sahibsiniz. Qız. Praktik zəkanız və detallara qarşı həssaslığınız sayəsində bugün ən mürəkkəb tapşırıqların öhdəsindən gələcəksiniz.
Analitik təhlillər aparmaq biznes fəaliyyətinizdə düzgün strateji addımlar atmağınıza kömək edəcəkdir. İş mühitində nizam-intizam yaratmaq məhsuldarlığınızın artmasında mühüm rol oynayacaq. Sağlamlığınıza qayğı göstərmək məqsədilə rutin tibbi müayinələrdən keçməyi təxirə salmayın. Şəxsi münasibətlərdə partnyorunuzu həddindən artıq tənqid etməkdən yayınmaq aranızdakı harmoniyanı qoruyacaq. Maddi məsələlərdə xərclərinizi dəqiq planlaşdırmaq sizi gözlənilməz maliyyə çətinliklərindən sığortalayır. Yaxın dostunuzun sizə müraciət edəcəyi məsləhət xarakterli söhbət onun həyatını müsbətə doğru dəyişə bilər. İntuisiyanızın səsi sizə kimə güvənib güvənməyəcəyiniz barədə dəqiq ipuçları verəcəkdir. Yarımçıq qalmış sənədləşmə işlərini yekunlaşdırmaq üçün günün ilk yarısı olduqca əlverişlidir. Zehni yorğunluqdan qurtulmaq üçün meditasiya və ya yüngül yoga hərəkətləri edin. Yeni biliklər əldə etmək və peşəkar bacarıqlarınızı artırmaq üçün kurslara yazıla bilərsiniz. Ətrafınızda baş verən xaosdan uzaq duraraq daxili sakitliyinizi qorumağa fokuslanın. Bugün atacağınız hər bir addım gələcək karyeranızın möhkəm təməllərini formalaşdıracaq. Səmimi və dürüst ünsiyyət tərzi sizə yeni və etibarlı tərəfdaşlar qazandıracaq. Şübhələrinizi yox etmək üçün faktlara əsaslanaraq hərəkət etməyiniz ən doğru metoddur. Maddi durumunuzu yaxşılaşdıracaq yeni bir layihə təklifi ala bilərsiniz. Öz prinsiplərinizə sadiq qalmaq hər kəsin gözündə nüfuzunuzu yüksəldən amildir. Günün ikinci yarısında sevdiyiniz insanlarla xoş söhbətlər etmək sizə müsbət enerji bəxş edəcək. Həyatın təsadüflər tərəfindən idarə olunmadığını anlayaraq hər bir hadisəyə məntiqlə yanaşın. Planlı şəkildə hərəkət etmək vaxt itkisinin qarşısını almaqda ən böyük köməkçinizdir. Tərəzi. Bugün həyatınızın bütün sahələrində harmoniya və balans yaratmaq arzunuz ulduzlar tərəfindən dəstəklənəcək. Diplomatik qabiliyyətləriniz sayəsində ətrafınızda yaranan münaqişələri asanlıqla yoluna qoya bilərsiniz. İş mühitində tərəfdaşlıq təkliflərinə açıq olmaq gələcək karyeranız üçün faydalı olacaq. Şəxsi münasibətlərdə qarşılıqlı hörmət və sevgi prinsiplərini ön plana çəkməyiniz vacibdir. Subay bürclər üçün estetik və intellektual cəhətdən heyran qalacaqları bir şəxslə tanışlıq gözlənilir. Maddi vəziyyətinizi tarazlıqda saxlamaq üçün gəlir və çıxarlarınızı ciddi şəkildə nəzarətdə saxlayın. İncəsənət, musiqi və gözəlliklə məşğul olmaq ruhunuzun dinclik tapmasına kömək edəcək. Sağlamlığınızı qorumaq üçün böyrəklərinizin fəaliyyətinə və bol su qəbuluna diqqət yetirin. Ətrafınızdakı insanların rəylərinə həddindən artıq önəm vermək öz qərarlarınızı kölgədə qoya bilər. İntuisiyanız və məntiqiniz arasında əlaqə qurmaqla ən doğru qərarları qəbul edəcəksiniz. Dostlarınızla birgə keçirəcəyiniz mədəni tədbirlər sizə böyük estetik zövq bəxş edəcək. İş yerində yaradıcı ideyalarınızı çəkinmədən ifadə etmək nüfuzunuzun artmasına xidmət edir. Şübhəli və qeyri-müəyyən situasiyalardan uzaq duraraq şəffaflığa üstünlük verməyiniz tövsiyə olunur. Həyatın sizə təqdim etdiyi bütün gözəllikləri sevgi ilə qəbul etməyə hazır olun. Öz şəxsi tərzinizdə dəyişikliklər etmək vizual görünüşünüzə xüsusi bir təravət gətirəcək. Günün ikinci yarısında gərginliyi azaltmaq üçün daxili aləminizə səyahət edə bilərsiniz. Karyeranızda baş verəcək müsbət dönüşlər gələcəyə daha ümidlə baxmağınızı təmin edəcək. Haqsızlıqlara qarşı nümayiş etdirəcəyiniz ədalətli mövqe ətrafdakıların rəğbətini qazanacaq. Hər bir çətinliyin keçici olduğunu bilərək daxili nikbinliyinizi əsla itirməyin. Müsbət enerji dalğaları bugün həyatınızın hər bir nöqtəsinə sirayət edərək uğur gətirəcək. Əqrəb. Bugünkü planetar təsirlər daxili gücünüzü və sirli xarizmanızı maksimum dərəcədə üzə çıxaracaq. İntuisiyanızın inanılmaz dərəcədə güclənməsi ətrafınızdakı insanların gizli niyyətlərini asanlıqla oxumağa imkan verir. Maddi məsələlərdə böyük dəyişikliklər etmək və ya borcları tənzimləmək üçün əlverişli gündür. Karyeranızda köklü islahatlar aparmaq daxili potensialınızı tam şəkildə reallaşdırmağa şərait yaradacaq. Şəxsi münasibətlərdə ehtiras və sadiqlik bugün ən çox axtaracağınız keyfiyyətlər olacaq. Partnyorunuzla dərindən qurulacaq səmimi dialoq aranızdakı inam hissini ən yüksək həddə çatdıracaq. Sağlamlıq baxımından emosional stressi bədəndən atmaq üçün detoks proqramları tətbiq edə bilərsiniz. Gizli qalan sirlərin üstünün açılması bəzi məsələlərdə qəti qərarlar verməyinizə səbəb olacaq. Səbirsizlik nümayiş etdirmədən hadisələrin təbii axarına buraxılması sizin xeyrinizə nəticələnəcək. Yaradıcılıq mühitində transformatik ideyalar irəli sürməklə hər kəsi təəccübləndirə bilərsiniz.
Dostluq əlaqələrində saxtakarlığa dözümsüzlüyünüz bəzi insanlarla yollarınızı ayırmağınıza gətirib çıxaracaq. Özünüzü mənəvi cəhətdən güclü hiss etmək üçün psixoloji mövzularda araşdırmalar apara bilərsiniz. Bugün qarşılaşacağınız kəskin maneələr sizi qorxutmamalı, əksinə daha da mübariz etməlidir. İradənizin möhkəmliyi sayəsində çətin görünən layihələri uğurla sonlandıracaq potensiala sahibsiniz. Günün ikinci yarısı maliyyə strategiyalarını yeniləmək və investisiya etmək üçün idealdır. Negativ enerjilərdən qorunmaq məqsədilə daxili sərhədlərinizi möhkəm saxlamağı bacarmalısınız. Həyata baxışınızda baş verəcək köklü dəyişikliklər yeni üfüqlərin açılmasına kömək edəcək. Müəmmalı məsələlərin təhlilində göstərdiyiniz ustalıq iş mühitində sizi əvəz edilməz edir. Hər bir riskli addımın arxasında duran potensial qazancları düzgün hesablamağa çalışın. Daxili dünyanızda baş verən yenilənmə prosesi sizə yeni bir nəfəs gətirəcək. Ox atan. Bugün nikbinliyiniz və macəra ruhunuz sayəsində ətrafınıza böyük bir müsbət enerji yayacaqsınız. Dünya görüşünüzü genişləndirəcək yeni fəlsəfi cərəyanlarla və ya xarici mədəniyyətlərlə maraqlanmaq tam vaxtıdır. Karyeranızda böyük hədəflərə doğru addımlamaq üçün yeni imkanlar qapınızı döyə bilər. Maddi vəziyyətinizi yaxşılaşdırmaq üçün qlobal layihələrdə iştirak etmək perspektivli görünür. Şəxsi münasibətlərdə partnyorunuza azadlıq tanımaq aranızdakı harmoniyanın qorunmasını təmin edəcək. Subay bürclər üçün fərqli dünya görüşünə malik olan biri ilə maraqlı ünsiyyət başlaya bilər. Sağlamlığınızı möhkəmləndirmək üçün açıq havada aktiv idman növləri ilə məşğul olun. Tələsik və dərindən düşünülməmiş vədlər verməkdən yayınmaq gələcəkdə nüfuzunuzu qoruyacaq. İntellektual müzakirələrdə öz arqumentlərinizi cəsarətlə müdafiə etmək sizə uğur qazandıracaq. Dostlarınızla birlikdə təşkil edəcəyiniz qısa müddətli səyahətlər sizə unudulmaz təəssüratlar bəxş edəcək. Həyata baxış bucağınızı pozitiv saxlamaq qarşılaşdığınız kiçik çətinlikləri asanlıqla dəf etməyə kömək edir. Yeni dillər öyrənmək və ya təhsilinizi artırmaq üçün bugün mühüm addımlar ata bilərsiniz. İş yerində rutin tapşırıqlardan qaçaraq daha yaradıcı sahələrə yönəlməyiniz tövsiyə olunur. Şübhəli vəziyyətlərdən uzaq durmaq üçün dürüstlük və şəffaflıq prinsiplərinə sadiq qalın. Günün ikinci yarısı gələcək planlarınızı vizuallaşdırmaq və xəyallarınızı nizamlamaq üçün idealdır. Enerjinizi eyni anda bir neçə istiqamətə dağıtmaq əvəzinə əsas hədəfə fokuslayın. Daxili səsinizin sizə verdiyi mesajları düzgün analiz etməklə doğru yola yönələcəksiniz. Çətinliklər qarşısında göstərdiyiniz sarsılmaz iradə ətrafdakılar üçün əsl ilham mənbəyidir. Maddi qazanclarınızı artırmağın fərqli və innovativ yollarını kəşf edə bilərsiniz. Hər bir yeni təcrübəni şəxsi inkişafınız üçün qiymətli bir dərs kimi qəbul edin. Oğlaq. Bugün nümayiş etdirəcəyiniz nizam-intizam və sarsılmaz qətiyyət sizi hədəflərinizə daha da yaxınlaşdıracaq. Karyera pillələrində inamla irəliləmək üçün qarşınıza çıxan bütün inzibati məsələləri uğurla həll edəcəksiniz. Maddi planlaşdırma və uzun müddətli investisiyalar üçün bugünkü astroloji təsirlər olduqca əlverişlidir. İş mühitində rəhbərliyin verdiyi tapşırıqları yüksək peşəkarlıqla yerinə yetirməyiniz diqqətdən qaçmayacaq. Şəxsi həyatınızda soyuqqanlı görünə bilərsiniz, lakin iç dünyanızda dərin hisslər yaşayırsınız. Partnyorunuza qarşı daha çox emosional dəstək nümayiş etdirmək münasibətlərinizi gücləndirəcək. Sağlamlığınızı qorumaq məqsədilə sümük və oynaq sisteminizə xüsusi diqqət yetirməyiniz vacibdir. Ətrafınızdakı insanların məsuliyyətsiz davranışlarına qarşı səbir nümayiş etdirməyiniz tələb olunur. İntuisiyanızın səsinə qulaq asaraq biznes tərəfdaşlıqlarında düzgün addımlar ata bilərsiniz. Dostluq əlaqələrində kəmiyyətə deyil, keyfiyyətə və etibarlılığa üstünlük verməyiniz ən doğrusudur. Yarımçıq qalmış rəsmi işləri tamamlamaq üçün günün ilk yarısını səmərəli istifadə edin. Öz prinsiplərinizdən güzəştə getmədən qarşıya qoyulan vəzifələri layiqincə icra etməlisiniz. Bugün qazanacağınız uğurlar gələcək maliyyə müstəqilliyinizin möhkəm təməl daşları olacaq. Şübhəli maliyyə əməliyyatlarından və riskli addımlardan maksimum dərəcədə uzaq durun. Günün ikinci yarısında zehninizi dincəltmək üçün sakit mühitdə vaxt keçirməyiniz tövsiyə olunur. Tənqidi yanaşmalarınızı konstruktiv şəkildə ifadə etmək iş yoldaşlarınızla münasibətləri qoruyacaq. Həyatın çətinlikləri qarşısında heç vaxt geri addım atmamaq sizin ən güclü xarakterinizdir. Hər bir detalın üzərində incəliklə işləmək layihələrinizin keyfiyyətini gözlənilmədən artıracaq. Özünüzü inkişaf etdirmək üçün peşəkar ədəbiyyat oxumağa daha çox vaxt ayırın.
Dolça. Bugün ulduzlar sizin orijinal düşüncə tərzinizi və intellektual müstəqilliyinizi tam gücü ilə dəstəkləyir. Kollektiv layihələrdə və ictimai fəaliyyətlərdə irəli sürəcəyiniz ideyalar böyük rezonans doğuracaqdır. Karyeranızda innovativ texnologiyalardan istifadə etmək işlərinizin sürətlənməsinə ciddi təkan verəcək. Maddi sahədə gəlirlərinizi artırmaq üçün qeyri-ənənəvi üsullardan istifadə etmək uğurlu ola bilər. Şəxsi münasibətlərdə dostluq və qarşılıqlı anlayış prinsiplərini hər şeydən üstün tutacaqsınız. Subay bürclər üçün ortaq maraqları paylaşdıqları bir şəxslə gözlənilməz yaxınlaşma baş verə bilər. Sağlamlıq baxımından qan dövranı sisteminizə və əsəb sisteminizə diqqət yetirməyiniz tövsiyə olunur. Ətrafdakı insanların şablon və mühafizəkar fikirlərinə qarşı öz fərqliliyinizi qorumağı bacarmalısınız. İntuisiyanızın gücü sayəsində gələcək tendensiyaları qabaqcadan təxmin etmək bacarığınız nümayiş olunacaq. Sosial şəbəkələrdə fəallığınızı artırmaq fəaliyyətinizə maraq göstərən kütlənin genişlənməsinə xidmət edir. Dostlarınızla birlikdə xeyriyyə tədbirlərində iştirak etmək mənəvi dünyanızı zənginləşdirəcək. Şübhəli situasiyalardan qaçmaq üçün bütün planlarınızı qabaqcadan şəffaf şəkildə qurun. Günün ikinci yarısı elmi araşdırmalar və fərqli mövzularda mütaliə üçün çox səmərəlidir. Öz azadlığınızı məhdudlaşdıran hər hansı bir şərtə qarşı kəskin etirazınızı bildirə bilərsiniz. Qarşılaşdığınız çətinlikləri yaradıcı həll yolları tapmaq üçün bir fürsət kimi qiymətləndirin. Həyatın sizə bəxş etdiyi unikal şanslardan maksimum dərəcədə istifadə etməyə çalışın. Daxili motivasiyanızı yüksək tutmaqla ən mürəkkəb intellektual tapşırıqların öhdəsindən gələcəksiniz. Yeniliklərə açıq olmaq və dəyişiklikləri cəsarətlə qarşılamaq sizin ən böyük üstünlüyünüzdür. Balıqlar. Bugün daxili aləminizin zənginliyi və güclü intuisiyanız sayəsində mənəvi dincliyə qovuşacaqsınız. Yaradıcılıq fəaliyyəti, rəsm və ya musiqi ilə məşğul olmaq emosional enerjinizi müsbətə doğru yönəldəcək. Karyeranızda vizual qabiliyyətlərinizdən istifadə etmək sizə gözlənilməz uğurlar qazandıra bilər. Maddi məsələlərdə xəyalpərəst olmaqdan yayınıb real faktlara əsaslanmağınız olduqca mühümdür. Şəxsi münasibətlərdə partnyorunuzla mənəvi bağlarınızın daha da dərinləşdiyini hiss edəcəksiniz. Subay bürclər üçün romantik duyğuların alovlanacağı səmimi bir qarşılaşma baş tuta bilər. Sağlamlığınızı qorumaq üçün immunitet sisteminizi gücləndirəcək qidalardan istifadə etməyiniz şərtdir. Ətrafınızdakı insanların mənfi emosiyalarını özünüzə çəkməmək üçün psixoloji qalxan qurun. İntuisiyanızın səsi sizə doğru zamanda doğru qərarlar vermək üçün bələdçilik edəcək. Dostluq münasibətlərində fədakarlıq edərkən öz şəxsi mənafelərinizi də unutmamağınız vacibdir. Şübhəli mənbələrdən gələn məlumatları dərindən yoxlamadan onlara inanmaqdan qətiyyətlə çəkinin. Günün ikinci yarısı meditasiya etmək və daxili dünyanızla dialoqa girmək üçün mükəmməldir. Öz xəyallarınızı vizuallaşdırmaq onların real həyatda reallaşmasına böyük təkan verəcək. İş mühitində yaranan intriqalardan uzaq duraraq öz işinizə fokuslanmağınız tövsiyə olunur. Köməyə ehtiyacı olan heyvanlara və ya insanlara dəstək olmaq daxili hüzurunuzu artıracaq. Həyatın gətirdiyi dalğalanmalar qarşısında soyuqqanlılığınızı qorumaq sizin ən böyük gücünüzdür. Maddi qazanclarınızı artırmaq üçün sənət və dizayn sahəsindəki layihələrə diqqət yetirin. Özünüzü mənəvi cəhətdən inkişaf etdirəcək fəlsəfi fəaliyyətlərlə məşğul olmağınız faydalıdır. Negativ fikirlərdən təmizlənmiş bir zehnlə hərəkət etmək uğurun qapısını açacaq. Kainatın sizə ötürdüyü gizli mesajları və ipuçlarını diqqətlə izləməyə davam edin. Özünüzə və daxili potensialınıza güvənərək hər bir çətinliyin öhdəsindən məharətlə gələcəksiniz.